Əleykum dəyərli izləyicilərimiz. Bu gündən sizə 5 nömrəli məktəbə çox yaxın yerdə, 525 marşrut xəttinə yaxın yerdə qazı, suyu, işığı daimi olan bir evimiz satışa çıxıb. Evimizin də qiyməti çox ucuz qiymətədir. Videonun sonunda deyəcəm. Bura gördüyünüz kimi evin həyətidir. Qardaşım, zəhmət olmasa göstərək. Burada mətbəx mebeli yığmağa çox əlverişli yeri var həyət üçün. Bura isə evimizin dəhlizidir. Gözəl dəhlizi var. Çox səliqəli, ideal, təzə təmirdən çıxıb, evdə yaşayış olmayıb. Ev qapıdan girdin, sağ tərəfdə belə bir yataq otağı var. Yataq otağının mebellərinə qədər yığılıb. Çox gözəl və ideal. Keçid eləyək digər otaqlara. Burada bir belə sanitar qovşağı. Gəl qardaşım, gəl. Sanitar qovşağı. Bu isə studio mətbəx. Yəni studio zal. Çox gözəldir, idealdır, mətbəxidir, mətbəx mebelidir və qonaq otağının divanı alınıb, qoyulub. Evimizin qiyməti 50 min manat. Real alıcıya endirimdə var və kreditdən də mümkündür.